hayırlı olsun. İstasyonlar, İrem, tamaşaçılarımızı da. Kurban Bey, tanıyanlar o cümleden de, sen bilirsen ki benim sıhhatim yaxşı vəziyyətdə deyil, ona göre de çalışacağım kısa lakonik sözümü deyim. Tertar hasarlar bu arada, benim qəti fikrim nədir, onu artık bütün Facebook istifadəçiləri bilirlər. Dəfələrlə yazmışam, hüquqi cəhətdən əsaslandırmışam. Sözün əsl mənasında mən bu 70 ildə bu cür rüsvayçılıq görməmişəm. Heç bir dünyanın, heç bir ölkəsinin ordusunda bu rüsvayçılığa rast gəlməmişəm. Fikrimi sənə, bax elə, bax bu Skype vasitəsilə yazılı şəkildə göndərmişəm. Xahiş edirəm, ona imkan düşəndə nə baxsa ya indi səsləndirərsən. Keçək əsas məsələyə. İşlər çox gözəl gedir. Araşdırma çox obyektiv aparılır. Dəqiqliklə hamı canlı şahidlər danışır. Zərər çəkənlər danışır. Zərər çəkənlərin hüquqi varisləri danışır. Yadımdan çıxmamış qeyd edeyim ki, o bəraət məsələsinə mən necə yanaşıram. Bəraət dedikdə, həqiqətən də iqtidai istintaq prosesor qanunvericinin 39-cu maddəsinə əsaslanaraq cavab yazır ki, sizin həyat yoldaşınız və yaxud oğlunuz filan kəs filan filan maddələrlə ittiham elan edilmişdir. Lakin ittiham sıfıra yetmədiyi üçün onun barəsində başlanmış cinayət işinə bəraət verici əsaslarda xitam verilir. Belə kifayətdir bu sənəd. Məhkəmə sənədli kimidir. Buyursunlar həmin sənədlə, sonra necə lazımdır İlham müəllimə dayandı, biz yol göstərməyəcək, ya qurbana mən yol göstərməyəcəm, amma mən keçən dəfə də öz çıxışıma demişəm onu. Keçdik bu blogger söhbətinə. Mənim, and olsun bizi yaradan Allah, yer üzündə xoşlamadığımız ifadə Qurban bəy, xətirinizə deməsin, bu blogger sözüdür. Blogger sözü deyəndə mənim insultum təzədən başlayır. Nə blogger? Blogger nədir? Hərbi nədir? Blogger nədir? Hərbi qapalı bir təşkilatdır. Hərbi sistem qapalı bir təşkilatdır. Ora varaşılıq qağızı da elə getirən geyinsin, girsin. Geçdik məclisə. Tərəfdarı deyiləm ki, məclisi bu araşdırmaya qataq. Tərəfdarı deyiləm onu. Məclis də indi hamımız görüşəndə cəhd edirik, otururuq, bir süfrə açılıq otururuq, orada içən də olur, içməyən də olur. Lakin mən bu şeyləri nəzərə almışam, bax o məclisdə oturan insanların hamısı məni qəşat tanıyır. Hamısı, bax adlarını sadaladın, ikinci şəkil göstərdin, oradakılar da məni yaşlanır. Hamısı inanda mən nə olmuşam məclislərdə dəfələrlə. Demişəm qardaş, o sefer mutluluğun kanıra, mənim nəyimi çəkəsiniz ya, məndə siz fət qalıb ki, məndə də çək bir ələ reklam edəsiniz. Qoymamışam. Axırıcı dəfə Tofiqlə biz yeri gəlmişkən, Tofiqin babası ilə təxminən bir 20 il dostluq eləmişəm. Çox Allah rəhmət eləsin, gözəl kişidir, mərd kişidir qurban. Nə qədər desən mərd adamıdır Şahin kişi. Bizə Zaqafqaziya hərbi dairəsində Gəncə şəhər ticarət dairəsində işləyirdi. Vayent Orqun zamağı idi, mağaza müdiriydi. Gözəl kişiydi. Atasını tanıyıram. Atasına təxir deyirik hamımız. Gözəl oğlandı. Əvvəl kişiydi. Əmilərin, dayıların tanıyıram. Gözəl insanlardı. Gözəl nəsil köydü. Özündən. Son devirlərdə xoşum gəlmədi. Bilirsən, təkrar edin, görürsən, bax o selfie, ay blogger, ay molog, belə şeyləri mən xoşlamıram. Sonuncu dəfə biz onunla olmuşuq, dəqiq hatırlayıram, devlət səviyyəsində Ağdamda tədbir var idi, tədbirin sahibi məni dəvət etdi, biz getdik ora, mən şəxsən mən əyləşdiyim maşında, öz maşınmadır, əyləşdi, tanıdığımız, Azərbaycanın iki nəfər kalqarsisti, Azərbaycan tanınmış məşhur rejissoru, yol boyda söhbət elədik. Onlar mənim xarakterimi bildilər. Adama çatdı, filmin təqdimatı idi. Mən əyləşmədim o təqdimatda. Yarımçıq üzr istədim ki, görürsünüz, xəstəyə məsələrim
narahat edib məni. Durdum mən çıxdım. Həmin məclisdə oturan bir nəfər ondan başqa digər iki həm kəndlim, həm də qohumum hər bir şey. Getdik kənar bir kafede əyləşdi ki yemek ye, mən az qayıtmayayım. Mən Sema Bey, buna odasını gözləm. bastırmayın kardeş. Bu şeylere bastırmayın. Terterde baş verenlere münasebet. Terterde baş vermiş cinayet hadisesinde bütün o zarar çekmişler hamısı dikkatle izleyelim. Bak burada emelli başlı yazılı işler yaparım. Emelli başlı iddiamatta hazırlayacağım. Oradaki bütün bakı ve bakı vakıf adlı oğlanın dediği kifayetti ki belli korpusun komandiri kulluk mövqeyindən sui-istifadə edərək səlahiyyət həddini aşıb. Özdə döyüş bölgəsində. Digərinin ifadəsinin sübuta yetirilir ki, korpusun komandiri özünün devletin ona, nizam əlmərinin ona vermiş olduğu hüquq və səlahiyyətlərini həyata keçirməyib. Yəni hərəkəsiz dayanıb. Vakıfın dediğinde, Abdullayev'in dediğinde hareketiyle cinayet edildi. Diğerlerinin dediğinde hareketsizliğine cinayet edildi. Ben o yoldaşlara da yazmışım. Mesaj göndermişim onlara ki karışmasanız da yaxşıdır. Moderatör az saytına da öz sayfamda cevap yazmışım. Bunlar kaşkıma kayırmak istiyor. Tabiydi. Şimdi dostu tanışıdı da oturup süfrel yoldaşlar ortaya şöyle kestiler, şöyle yiyipler. Müdafiye etmek istiyorlar. Bunu da Olmaz. tabii Böyle yerde kabul dost ediyorum ama. olmaz. Böyle elbette olmaz. Bu adekli de değil. Ama aksine özleri değiller. Bak o moderatörün az saytında. Özleri tasdik edici ki belli. Cinayet baş verip kurbanlık keşi kimi bir iki nefer tutuklar. Başka maddelerin fadaşı orada. Cinayet Mecellesi'nin her bir cinayetler fesilesine ait olan bütün maddeler var. Hele o cümleden beynəlxalq cinayetlerin bütün hamısı var. Qəsdən adam öldürme. Bir grup şahs tarafından, əvvəlcədən müteşekkil dəstə tarafından adam öldürme. Xüsusi amansızlığından adam öldürme. Bunun hiçbirine, bak o həbs olunanları, bu maddelerle tam elan edilmeyip. Keçek o Zeydullayev dediniz ona kimse tanımıram. Benim vaktimde onlar hizmet elemiyifler diye tanımıram. Ama danışıklardan görürüm ki bizim adam cemaati onun hatırını isteyip laf yaşa. Allah kapsanı açsın. Bütün günahsızların kapsası olsun. Eğer Zeydullayev'e verilen ittiham epizodlarından biri Ermeniden hemen 65 yaşlı çobana mektup getirmesiydiyse deməli çoban həbs olunmalıydı. Ama çoban azadlıqda. Bu da sübut edir ki, işkence nəticəsində etiraf edib. Təkcə etirafla sübut alınmır. Özünüz yaxşı bilirsiniz. Hüquqi cəhətini çox izah edib, çox maneçi ilə eləyəməyəcəm. Mən çox xahiş edirəm. Hamıdan xahiş edirəm. İşin gecikine mane olmasınlar. Qeyri peşəkar, ki peşəkarlar, hərəsi əlinə bir iPhone telefonu alıb, özünü dürtmezsen ortaya çok güzel objektif araştırma gelir. İmkan maksimum imkan yaradak zerre çekmişler, zerre çekmişler hüquqi varisleri çıksınlar özü canlı efirden Eşk araştırma. olsun. 100% aynam ki bu niye? Niye bunu eriyorlar? Kim? Neyin namine? O neyin namine eriyorlar? Motif nedir? Bir kısmını sen izah etmişsin. Diğer kısmı budur. Hemen 2016 yılın Aprel ayında ülkenin rehberine, Ali Başkomandanına inandırmak istediler ki Azerbaycan olsa dövüşmeyi bacarmır. Tam dakik. Azerbaycan halkı korkak haklı. Mabeli mes bunlar Tam dakik. Helal olsun zaman. Helal olsun. Azerbaycan askeri vatanı koruyor. Bilmiyor. Azerbaycan zabiti hatta özünün kişiliğini Ermeniye kulasa koyup muharebeye girişmeyecek. Bak maksat bu olur. Bunu da 2020 il ərzində hadisələrin kronoloji gedişatı bunu gəşdi göstərir. Hardansa nə varsa eləsə da bu onun öz hüququdur. Tam dəqiqləşdirib ki, bu belə deyil. O dəqiqədə dərhal Milli Təhlükəsizlik Nazirində struktur dəyişdi, vəzifə dəyişdi elədi, gördünüz, bu da həmən ərəfat oldu. Bundan da sonra keçdi hücuma. Əgər bazıları deyir ki, bunu Ali Başkomandan bilir, özün təşkil edib, səhv fikirdir.
yaralı başkomandan eylerseydi, hiç 27 sentyabrda hücuma geçip Ermeni ordusunu Unitaz'a basmazdı. Mentik var, gelin mentikle düşer. Bunun hamısı ona göre kurulur ki, başlayacağız. Başlayacağız istikamet. Ölkenin prezidenti neye inandırsınlar ki, dövüşe girmek olmaz. Bu ordu korkak ordudur, bu halk özü korkak halkdır, dövüşken halkdır. Bunu da prezident örgənib, müəyyən xəttlərlə dediğim kimi ilk növbədə milli təhlükəsizliyini ləğv etdi, struktur dəyişiklik etdi, vəzifə dəyişiklikləri etdi. Adı da gecə, döyüşlər zamanı da gecə gördük ki, nəsə yaxşı getmədi, gecə ilə elansız filansız qəflətən getdi. Müdafiə Nazirliyində, naziri də baş qərargah rəisində. Döyüşə rəhbərlikdən kararlaşıldı. Bu budur. Vallahi budur. Mən heç kimi müdafiə etmirəm. Zaman heç kimin mənim ehtiyacı yoxdur. Heç birindən sonra nə qədər yaşayacağımı da bilmirəm. Adektiv cavab budur. Vaqif müəllim, çox yaxşı danışırsan oğlum. Çox xoşum gəlir. Qərəsizsən, tərəfsizsən. Hamı zərər çəkən nəşsin desin. Mən də döymüşəm. Döymüşəm, yoxu vurmuşam. Mən də zabiti şapalarla vurmuşam. Ama etdiyi günahdır. Döyüb işkəncə verməmişəm. Bir şapala vurmuşam ki, belə eləmə, bu cinayətdir. Hər bir zabitin borcu tabeliyində olan, hər bir xidmətçinin nizamnaməyə zidd olan hərəkətinin qarşısını alsın. Bu hüququ ona verir, nizamnamələ, qanunlar. Bu hüquqdan istifadə etmir. Bu da ən qorxulu cinayətlərdən biridir. Hakimə səlahiyyətindən istifadə etmir. Belə bəs, biz demirik adam öldür. Biz demirik. Qardaş, sənə səlahiyyət vermişdir ki, qarşısını alasan, almamışsan. Əksinə, təşkil edəmişsən, qoyun sürüsü kimi afar vermişsən, qoyun söz tapılar, maskalılar, kaskalılar. Ay, bizim vardamızda maskalı, kaskalı yoxdur, nazir yoxdur. Həddi var orada o qarnizona hərrənib, o cür hərəkət edə bilirdilər. Yəni, birinci Qarabağ müharibəsini deyir. Kimin həddi nə idi, elə biz predirlik yeriyyədik. Gecəniz xeyrə qalsın. Sağ olun, təşəkkürlər. Mən sağ olun. Çox danışa sağ bilmirəm, xəstəyəm. Çox əla gedir. Sağ olun, çox sağ olun. Sağ olun, təşəkkürlər, çox sağ olun.